Yay mövsümü ilə əlaqədar yol hərəkətində istismar edilən nəqliyyat vasitələrinin arxa qapı şüşələrinə vurulan sənaye üsülü ilə hazırlanmış şalüzlərin və pərdələrin istifadə edilməsinə icazə verilən müddət başa çatdı. Buna görə də bugündən etibarən ölkədə, eləcə də Bakı şəhərində bu istiqamətlər üzrə tədbirlərin keçirilməsinə start verildi. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədov deyir ki, sözügedən qaydanı pozan sürücülər 150 manat cərimə olunacaq. Mənə verdiyiniz fürsətdən istifadə edib, bir də əhalinin, avtomobil sahiblərinin və sürücülərin nəzərinə çatdırırıq ki, yol hərəkəti haqqında qanunun tələbinə əsasən, avtomobilin şüşələrinə görünüşü məhdudlaşdıran, şəffaflığı sorulayan, pərdələr, plonka və digər qurğuların quraşdırılarak idarə edilməsinə və istisnasa zavodun müəyyən getdiyi konstruksiya əlavə elementlər, qoşqular quraşdırmaqla konstruksiya dəyişinin edilməsi inzibatı xətadır və bu xətanı edənlər 150 manat məbləğində cərimə ödəməli olurlar. Daha sonra yol qəzaları ilə bağlı danışan Vaqif Əsədov yol qəzaları qurbanlarının xatirə günü tədbir keçirəcəyini dedi. 21-22 noyabr tarixləri yol qəzaları qurbanlarının xatirə günü kimi qeyd ediləcək. Bakı Şəhər Dövlət Yol Polisi və 46 saylı məktəbdən kənar tədris mərkəzi də bu istiqamətdə tədbir keçirəcək. 46 saylı məktəbin ərazisində yol hərəkəti haqqında qanun və bu qanundan irəli gələn tələblərin, eləcə də avtonəqliyyat hadisələrinin öyrənilməsi üzrə yeni tədris mərkəzinin açılmasına çalışacaq. Bu Qafqazda yeganə tədris mərkəzi olacaq. Yaşından, irqindən və cinsindən asılı olmayaraq istənilən vətəndaş burada əyani və praktika olaraq qeyd edilənlər üzrə informasiya ala bilər. Mərkəzə gələnlər heç bir vəsait ödəməyəcək. Hər bir sürücü yol hərəkəti haqqında qanuna doğru dürüst əməl edərsə, həm yol polisinin işi asanlaşar, həm də özünün təhlükəsizliyi təmin olunar və yol hərəkəti qanuna öz hörmətini nümayiş etdirər. Gülər Nəsibova, Sevda Müşfiq qızı, Vizyon TV.